Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Real Partiyasının icra katibi Natiq Cəfərlidir. Natiq bəylə ölkədə baş verən ictimai-siyasi prosesləri müzakirə edəcəyik. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Natiq bəy, xoş gəlmişsiniz. Xoş gördük, dəvətiniz üçün təşəkkür edirəm. Natiq bəy, hakim partiyanın Milli Məclisin buraxılması təklifinə sizin münasibətiniz? Əslində, mənim üçün şəxsən sürpriz olmadı. Ən azı bir 2 ilə yaxındır bir zaman kəsimində bizim partiya təmsilçiləri, mənim özümdə zaman-zaman mətbuatda və publik çıxışlarımızda erkən parlament seçkiləri olması ehtimalını çox yüksək qiymətləndirdi. Yəni, belə bir ehtimalın olması mənim üçün sürpriz olmadı. Sadəcə, Yeni Azərbaycan Partiyasının gətirdiyi argumentlər ən azından məntiqsiz argumentlər kimi görsənir. Çünki islahatlara sanki mani olan bir parlament var idi və bu parlamenti buraxmaq qənaətinə gəldilər. Əslində, bu indiki parlament Azərbaycan tarixində bəlkə də ən sözə baxan, ən mühiti parlamentlərdən biri idi. Rəsmi rəqəmlərlə desək, təqribən 96% qanun layihələri, prezident administrasiyasından daxil olmuş qanun layihələri olub bu dövr ərzində və prezidentin qanunvericilik təşəbbüs hüququndan istifadə edərək qanun layihələrini göndərib parlamentə, hələ bir dəfə də olsun bu parlament həmin qanun layihələrinin birini geri çevirməyib. Və belə bir parlament necə islahatlara mane olurdu, bu suallar doğurur. Bir də seçicilərə də bir, əgər Azərbaycanda seçkilərin necə keçirildiyi hamıya məlumdur, total saxtakarlıq olur hər zaman, amma hər halda seçicilərə də yapa səs vermiş səmimi seçicilərə də bir hörmətsizlikdir ən azından. Çünki mən düşünürəm ki, növbədən kənar parlament seçkilərində seçicilər yaxşı cavab verəcəklər bununla bağlı. Çünki onlarla heç bir məsləhətləşmələr aparmadan, heç bir müzakirələr aparmadan parlamentin buraxılması onların verdiyi səsə hörmətsizlik əlamətidir. Mən düşünürəm ki, növbəti seçkilərdə ciddi səs itirəcək bundan. Ən azından onsuz da Yeni Azərbaycan Partiyası klassik bir partiya deyildi. Klassik partiya olsaydı, bunun bir fraksiyası olardı parlamentdə, tez-tez müzakirələr açardılar, cəmiyyətdə ciddi məsələlərin müzakirəsini təşkil edərdilər, heç olmasa qanun layihələri, təklifləri verərdilər. Bugünə qədər bir dəfə də olsun qanun layihəsi təklifi verməyən bir partiyadan söhbət gedir. Ona görə də argumentləri bir kənara qoysaq, rəsmi argumentləri bir kənara qoysaq, mənim üçün gözlənilməz deyildi. Söhbət ondan gedir ki, Azərbaycanda bir elita dəyişməsi prosesi baş verir. Yəni, bu elita həm icra hakimiyyətində, həm indi qanunvericilik hakimiyyətdə dəyişməsi baş verəcək. Yəqin ki, məhkəmə hakimiyyətində də müəyyən dəyişikliklər olacaq. Və belə demək mümkünsə, köhnə elitanın yeni elita ilə əvəz olunması ilə bağlı bir proseslər gedir. Və bu proseslərin əsas başlanğıc nöqtəsi icra strukturunun dizaynı ilə başladı. Oliqarx məmurlardan belə demək mümkünsə, yeni simalı menecerlərə keçid baş verdi. Bunun da səbəbi ondan ibarət idi ki, mərhum prezident Heydər Əliyevdən qalmış bir komanda var idi hakimiyyətin bütün qollarında, istəyir icra, istəyir parlamentdə, istəyir məhkəmə hakimiyyətində və onlar bu sanki özlərində Azərbaycanın təbii resurslarından, iqtisadi resurslarından daha çox pay alma əlahiyyətdə bir xüsusiyyəti hiss edirdilər. Yəni, onda bir özlərində belə bir düşünürdülər ki, onların burada payı var. Və o layallığı, köhnə komandanın o layallığı çox baha başa gəlirdi. Söhbət 100 milyonlardan, milyardlardan gedirdi. İndi söhbət ondan gedir ki, ən azı hakimiyyətin icra qolunda yeni tipli menecerlər iş başına gətirilir. Onlar daha az ambisiyalıdırlar. Söhbət pul qazanma ambisiyasından gedir, biznes qurma ambisiyasından gedir və daha az və ucuz qiymətə layallığı təmin edə bilirlər, bir. İkincisi, simaları müxtəlifdir, dəyişkəndir, gənc yeni simalardır, daha təhsillidirlər. Bu da insanlara bir hakimiyyətin vitrinin dəyişdiyi kimi bir mesaj verilir. Üçüncüsü də ondan ibarətdir ki, indiki parlamentin tərkibi, belə demək mümkünsə, müxtəlif oliqarxların maraq qrupunu təmin edən bir komandaydı.
Özellikle yekçiz komanda deyildi. Müxtəlif oligarkların, hətta artıq siyasi ölüyə çevrilmiş oligarkların kölgələriydi sanki. Çünki hakimiyyətdə olmayan nazirlərin, artıq hakimiyyətini itirmiş nazirlərin adamları belə o parlamentdə təmsil olunurdu. Və parlamentin dizaynında, genel dizaynında isə Prezident Administrasiyasının keçmiş rəhbəri Ramiz Mehdiyevin çox böyük nüfuzu və rolu var idi. Və indi o elitanın dəyişməsi prosesinin ikinci mərhələsi, yəni qanunvericilik hakimiyyətdə də elitaların, simanın dəyişməsi prosesinə start verilir və artıq köhnədən qalma, yəni mərhum prezidentdən qalma komanda deyil də, prezidentin öz yeni komandası iş başına keçir demək olar ki. Uzun müddətdir partiya olaraq seçkilərdə iştirak edəcəyinizi və bütün seçkiləri təqrid etdiyinizi demişsiniz və bu xəbər ani olmadı mı sizin partiya üçün və gələcək addımlarınız təsdiqlənsə bu təklif, hansı addımlar atacaqsınız? Əslində, bir daha belə təvəzzəkarlıqdan kənara çıxsa da bir daha haqlı olduğumuz üzə çıxdı. Keçən ilin avqustundan bizim partiyanın sədri İlqar Məmmədov həbsdən çıxandan sonra ilk verdiyi bəyanat və ard-ardına həmişə gündəmə gətirdiyi məsələ ondan ibarət olub ki, biz də partiya olaraq, partiya funksionerləri olaraq seçkiyə hazırlaşmaq lazımdır, seçkiyə getmək lazımdır. Yəni, ilk mesajlarından biri bu olub. Və ona görə də və erkən parlament seçkiləri olması ehtimalını çox yüksək qiymətləndirdiyimizdən zaman-zaman digər siyasi partiyalarla da görüşlərimiz olub, onlara təkliflərlə çıxış eləmişik ki, hətta yazılı bir sənəd də göndərmişik siyasi partiyalara, əsasən də Müsavat və Xalq Cəbhəsi Partiyasına ki, seçki məsələsində istənilən funksional əməkdaşlıq, istənilən məsələlərdə müzakirəyə açığı, hətta öhdəliklərin götürülməsi ilə də bağlı danışıqlar apara bilərik. Çox təəssüf ki, oradan bir müsbət cavab gəlmədi. Bizə bəzən hətta rişxəndlə yanaşırdılar ki, erkən parlament seçkilərinin heç iyi yoxdur, qoxusu yoxdur, hardan almışsınız bu məsələni, niyə bunu gündəmə gətirirsiniz? Yenə haqlı çıxdıq və bu haqlı çıxmağımızla paralel olaraq biz ilk gündən, hətta keçən ilin təqribən oktyabr ayından, əgər dəqiq desək, çünki bizim 40 min imza kampaniyamız oldu və 3 qanun layihəsi ilə bağlı 42 min imza toplayıb parlamentə təklif etdik və parlament bunu qəbul etməsə də müxtəlif məsələlərin həllində hakimiyyət tərəfindən addımlar da atıldı. O zaman biz artıq parlamentin buraxılması üçün bir hüquqi presedent də yaratmışdıq. Və bu, buna görə də biz daha ciddi şəkildə öncədən, keçən ildən başlayaraq parlament seçkilərinin elə bir ki, sabah baş tutacağını nəzərdə tutaraq bununla bağlı hazırlıq işlərinə start vermişdik. Bizim artıq 80-90 arası müxtəlif dairələrdən namizədlərimiz müəyyənləşib və onlarla bağlı trening işləri gedir, onlarla bağlı, mən demirəm ki, hamısı namizəd olacaq, amma ən azından partiyanın üzvləri namizəd olmaq istəklərini, ilkin istəklərini açıqlayıblar. Onlarla bağlı bir ciddi iş gedir ki, onların realın vitrinində təmsil olunması və cəlb edici olmaları ilə bağlı müxtəlif proseslər gedir, treninglər aparırıq, görüşlər keçirdirik onlarla və əsas məsələlərdən biri müşahidəçilik məsələsidir ki, biz müşahidəçilik məsələsini keçən ilin, daha doğrusu bu ilin may ayından başlamışıq, müəyyən toplantılar keçirmişik, müəyyən treninglər aparmışıq. Yəni, bugün Azərbaycanda seçkiyə ən hazır partiyalardan biri, bəlkə də birincisi realdır. Ona görə də biz seçkilərdə həmişə iştirak etməyin tərəfdarı olmuşuq və seçkilərdə istənilən halda iştirak edib insanları bu prosesə cəlb etməklə, bir yeni dalga yaratmaqla, yeni fürsətlər pəncərəsi açmaqla ölkədəki sivil dəyişikliyin tətikləyicisi rolunda çıxış etməyə hazırlaşırıq. Ona görə də növbədən kənar parlament seçkilərində çox ciddi şəkildə iştirak etməyi düşünürük, amma bütün müxalif partiyaların da bu prosesə qoşulmasında qoşulması daha yaxşı olardı. Bütün müxalif camiya bu prosesdə iştirak edib seçiciləri məntəqələrə gətirilməsi ilə bizimlə birgə əl-ələ verib çalışsaq daha yaxşı olar. Çünki əslində indiki hakim komandanın marağı yoxdur ki, insanlar seçkiyə gəlsinlər. Onlar hər şey edirlər ki, insanlar seçkiyə gəlməsinlər və çox asanlıqla da saxtakarlıq prosesi baş tutsun. Və müxalif partiya nümayəndələri də boykotdan danışanda, seçkinin önəmini aşağı çəkəndə, onsuz da zaten saxtalaşdırılacaq seçkinin nə önəmi var ki kimi mesajlar verəndə, onsuz da az olan marağın daha da azalmasına səbəb olur. Bizim əsas hədəfimiz bu marağın yaradılmasıdır və ona görə də biz müxalif partiyalarda olan dostlarımıza israrla, dəfələrlə çağırışlar etmişik ki, gəlin birgə bu marağın yaranmasında, bu marağın daha geniş çevrələrə yayılmasında birgə iştirak edək. Çünki seçkilərə nə qədər çox insan gəlsə,
hakimiyyətin seçkiləri saxtalaşdırmaq şansı bir o qədər azalacaq. Bugünə qədər olan seçkilərdə Azərbaycan əhalisinin çox az bir hissəsi iştirak edir. Yəni, son parlament və prezident seçkilərini götürsək, əhalinin bəlkə də 15-20%-dən artığı seçkilərə gəlməyib. Amma biz çalışmalıyıq ki, ən azı 70-75% seçicilər seçkilərə gəlsinlər, seçkilərdə aktivlik göstərsinlər. Bu zaman saxtakarlıq imkanları da azalacaq və geri gəlmişkən növbədən kənar parlament seçkilərinin total saxtakarlıqla keçiriləcəyinə də inanmıram. Çünki mənası yoxdur. Əgər elə total saxtakarlıqla keçiriləcəkdirsə, belə müti parlamenti niyə buraxırdılar ki? Zamanında keçirərdilər. Əlbəttə, zamanında da keçirərdilər. Mənə elə gəlir ki, tamam başqa bir konfigurasiyanın yaranması imkanları var. Buna həm beynəlxalq münasibətlərin müəyyən təsiri var, Ermənistanda gedən proseslərin təsiri var. Bununla istəsəniz ayrıca danışarıq. Həm də ölkə daxilində gedən proseslərin bir təzahürü olmalıdır. Yəni, bu parlament seçkiləri həm müxalifət üçün, həm iqtidar üçün, həm məsuliyyətdir, həm şansdır. İqtidar üçün həm məsuliyyətdir, həm şansdır o mənada ki, əgər total saxtakarlıq olacaqsa, ölkədə diskussiyaların, siyasi proseslərin parlament çatısı altına yığılmasının qarşısı alınacaq. Bu isə artıq xaotik proseslər üçün bir şərait yarada bilər, prosesin küçədə getməsi üçün bir şərait qapı aralaya bilər. Yəni, bunun məsuliyyətini hakimiyyət dərk eləməlidir. Müxalifət də öz məsuliyyətini dərk eləməlidir ki, Azərbaycanda növbədən kənar parlament seçkiləri bir şans yaradır, bir fürsət yaradır, bir imkan yaradır ki, insanları bu prosesə daha çox cəlb edək, insanların ölkədəki demokratikləşmə prosesində daha çox və aktiv iştirakını təmin edək və parlamentdə çox güclü şəkildə yer qazanmaq şansımız yaransın. Natib, birlikdən danışdınız müxalifət partiyalarının birliyindən. Tez-tez real partiyası olaraq bunu nümayiş etdirmişsiniz və birlik lazım olanda öz belə deyim, adımınızı atmışsınız. Çağırışlarımız da olub. Bəli. Deyək ki, növbədən kənar parlament seçkiləri keçirildi və müxalifətin birlikdə vahid namizəd məsələsi çıxdı ortalığa. Bu təklifləri açıqsınızmı? Parlament seçkilərində vahid namizəd yox, daha çox dairələrin razılaşdırılması məsələsi olur. Prezident seçkilərində bəli, vahid namizəd çox önəmlidir, çünki səslər parçalanmır və əhali daha aktiv şəkildə iştirak edir. Biz dairələrlə bağlı funksional əməkdaşlığa açıq. Yəni, müxalif partiyalar, əgər müxalifət partiyaları iştirak edəcəklər seçkilərdə, çox güclü namizədlərin dairələrdə toqquşmasının qarşısını almaq lazımdır indidən. Müxalifətin güclü namizədləri bir eyni dairədə namizəd olsalar, bu səslərin parçalanmasına nəticə itibarilə də iqtidar nümayəndəsinin işini asanlaşdırmağa xidmət edəcək. Yəni, belə funksional əməkdaşlığa açığıq, hətta birgə müşahidəçilik missiyasına açığıq, bütün dairələrdə birgə müşahidəni təşkil edə bilərik, bizim öz resurslarımız, gücümüz var, başqa digər partiyaların təcrübəli insanları var, illərdir seçkilərdə iştirak edən insanlar var ki, mexanizmi yaxşı bilirlər. Yəni, funksional əməkdaşlığa açığıq. Amma əgər digər siyasi partiyalar, öndə gedən söhbət siyasi partiyalardan gedir, baykot yolunu tutsalar, bu zaman bizi artıq iki məsələdə, iki cəhbədə belə demək mümkünsə, iki istiqamətdə vuruşmaq, dırnaq içində vuruşmaq məcburiyyətində qalacaq. Həm seçkiyə hazırlaşacaq ki, hakimiyyətə qalib gələk, hakim partiyaya qalib gələk, həm də insanlara ruhdan düşməsinin qarşısını almağa çalışacaq ki, baykota çağırışlarına insanlar səs verməsinlər, əksinə səs vermədə, seçkilərdə daha aktiv iştirak eləsinlər. Ona görə də bizim qapımız bu istənilən danışıqlar üçün, birgə fəaliyyət planları üçün açıqdır. Amma bu, hər hansı bir birlik modeli formasında olmaya da bilər. Zaten Azərbaycanda çox təəssüf ki, müxalifətin birlik modelləri effektiv olmur. Bugünə qədər yaradılan 11-ə yaxın birlik modeli olub ki, seçki ərəfələrində yaranıb, sonra dağılıb və bu da ciddi xəyal qırıqlığı yaradıb ictimaiyyətdə də, cəmiyyətdə də, insanlar arasında da. Ona görə də mən hər hansı bir belə böyük birlik modelinin olacağını düşünmürəm, heç buna ehtiyac da yoxdur. Parlament seçkilərində əsas hədəf odur ki, müxalif partiyaların potensial seçki qazana biləcək namizədləri dairələrdə toqquşmasınlar, dairələrdə bir-birinə rəqib olmasınlar və bunun üçün də istənilən danışıqlara hazır. Natiq bəy, ölkə başçısının son çıxışlarında tez-tez AXC hakimiyyətinin tənqid olunmasına və ölkə başçısının qərbə tərəf, Avropaya inteqrasiyaya yox, Rusiya tərəf meylilik kimi bir çıxışları var və bu cəmiyyətdə çox müzakirələrə səbəb olur. Bu çıxışlara sizin münasibətiniz? Əslində, sonuncudan başlasaq, qərblə münasibətlərdən başlasaq,
Azərbaycanın hətta hərbi doktrinasında da, Azərbaycanın xarici siyasət sənədində də avrointeqrasiya məsələsi öndə duran məsələlərdən biridir. Hətta Azərbaycan indi çox intensiv şəkildə Avropa Birliyi ilə danışıqlar da aparır. Azərbaycanın xarici ticarətinin yarıdan çoxu Avropa Birliyi ölkələridir. Azərbaycan neftinin yarıdan çoxunu Avropa Birliyi ölkələrinə satır. Azərbaycana qoyulan investisiyaların 90%-ə yaxını Avropa ölkələrinin payına düşür. Yəni, dəstəyimiz, iqtisadi münasibətlərimiz, iqtisadi əlaqələrimiz Qərblə, Avropa Birliyi ilə olduğu halda belə bəyanatların verilməsini mən siyasi konyunkturiyə də izah edə bilərdim. Çünki elə o bəyanatlardan öncə ölkənin birinci vitse-prezidenti Mehriban xanım Əliyeva Moskva səfəri olmuşdu. Çox güman ki, orada müəyyən danışıqlar olub, çox güman ki, orada müəyyən anlaşmalar olub və bu anlaşmalardan biri də Rusiyanı qıcıqlandırmadan addımların atılması məsələsidir ki, bu məsələdə də qərbə yönəlik hər arada bir belə tənqidi fikirlərin olmasını belə siyasi konyunkturiya uyğun bir addım kimi dəyərləndirmək olar. Çünki Azərbaycanın indiki iqtidarı nə qədər qərbə səslənsə də, qərbə doğru meyilli olması öncədən görünüb. Çünki onların özləri də qərbdə gəzməyi xoşlayırlar, qərbdə olmağı xoşlayırlar. İqtidar nümayəndələrinin, ailə üzvlərinin əksəriyyəti qərbdədirlər, uşaqları qərbdə oxuyur. Yəni, qərblə bağlı əlaqələr, vəsaitlərlə, ölkədən korrupsiya yolla çıxarılan vəsaitlərin böyük bir qismi qərbdə saxlanılır, əmlakları qərbdədir. Londonda bir küçə var, məşhur küçələrdən biridir. 400 bahalı ev var, onun bəlkə də bir 4-də biri, 3-də biri Azərbaycandan olan insanlara məxsusdur. Yəni, bu bəzən konyunktur çıxışlarıdır. O ki, qaldı AXCP müsavat məsələsinə və 26 il bundan öncə olan hadisələrə, qiymət məsələsinə. Bəziləri bunu belə dəyərləndirir ki, əgər siyasi elita dəyişirsə ölkə daxilində, müxalifətin içində də müəyyən dəyişikliklərin olmasına ehtiyac yaranır. Amma hətta bu belədirsə, prezidentin tez-tez bu məsələni gündəmə gətirməsi əksinə belə çıxır ki, həmin partiyaların özünün gündəmdə qalmasına səbəb olur. Həmin partiyalara sadəcə bir dəstək olur. Çünki prezident tənqid eləyirsə, deməli bu müxalifət partiyasıdır və belə çıxır ki, indiki hakimiyyətə bu ənənəvi müxalifət partiyalarının daha çox ayaqda qalması sərf eləyir ancaq. Onu tez-tez gündəmə gətirməklə sanki öz rəqibi kimi göstərir. Və ona görə də mən bunu tənqidi də qeyri-səmimi sayıram. Əgər doğrudan da ölkədə elita dəyişikliyi baş verirsə, müxalifət olsun və yaxud da iqtidar olsun, bunun indikatoru normal, doğru, dürüst seçkilər olacaq. Seçkilər müəyyənləşdirər, seçicilər müəyyənləşdirəcək ki, kimin elektoral gücü nə qədərdir, kimin tərəfdarı nə qədərdir. Yəni, prezident müxalifət təyin edə bilməz, prezident müxalifət istəyə bilməz. Əksinə, prezidentin iqtidarda olan istənilən partiyanın arzusu istəyi budur ki, müxalifət uğursuz olsun. Bu, əgər çıxıb prezident deyirsə ki, mən uğurlu müxalifət istəyirəm, bu da məntiqsizlikdir də, belə uğurlu müxalifət istəyirsən ki, gəlsin, sizə qalib gəlsin və hakimiyyəti sizdən devralsın. Yəni, burada mənə elə gəlir ki, əksinə bu tənqidlərin bir qolu da ona xidmət edir ki, həmin partiyalar, həmin şəxslər, hətta bəzi adlar çəkildi son çıxışda ki, prezidentin son çıxışında ki, ölkənin gündəmində yoxdur. O insanlar ümumiyyətlə siyasətdə yoxdular, siyasi diskussiyalarda yoxdular, siyasət ortamında yoxdular. O insanları yenidən belə-belə reanimasiya edib, dirildib yenidən siyasi səhnəyə qaytarmağın nə anlamı var ki? Deməli, prezident də istəyir ki, məsələ 26 il bu müxalifət necə qalıbsa, elə də davam etsin. Yeni müxalifətin yaranmağını istəyən prezident və yaxud da iqtidar belə danışmamalıdır ən azından. Çünki əgər doğrudan da ölkədə normal siyasi ortam olacaqsa, diskussiya ortamı olacaqsa və normal seçkilər olacaqsa, kimin gücü nə qədərdir, kimin elektoral gücü nə qədərdir, xalq kimi dəstəkləyir, kimi müxalifət, kimi isə iqtidar görmək istəyir, bəlli olacaq. Bəlli olacaq, ondan sonra bu söhbətlərə son qoyulacaq. Mən düşünürəm ki, əksinə prezidentin son çıxışlarında 92-93 söhbətinin tez-tez təkrarlanması elə həmin ənənəvi müxalifətə ciddi dəstək ifadəsidir. Natiq bəy, maliyyə bazarlarına nəzarət palatası ləğv olundu. Belə deyək, yəni onun heç bir işi göz qabağında olmasa da, siz bir iqtisadçı kimi bu qurumun fəaliyyətindən razı idinizmi? Ümumiyyətlə, bu lazımlı bir qurumdur mu? Əslində, bu qurum 2018-ci ilin oktyabrında demək olar ki, ləğv edilmişdi. Belə obrazı desək, ləğv edilmişdi, özlərinə demirdilər sanki. Çünki direktorlar şurası ləğv edilmişdi, fəaliyyət növləri qısaldılmışdı, daraldılmışdı. Əslində, o 2016-cı ildə bu qurumun yaranması gündəmə gələndə
hakimiyyətlər, bir hökumət daxilində ciddi bir panika havası var idi. İki kəskin devalvasiya olmuşdu, inflyasiya çox sürətlə gedirdi, ölkədən pul çıxışı çox sürətlə gedirdi və sanki Mərkəzi Bankın ənənəvi yerinə yetirdiyi funksiyalara inanmayaraq, güvənməyərək yeni bir qurum yaradıldı ki, onlar daha ciddi nəzarət funksiyalarını həyata keçirsinlər. Bunun nəticəsi nə oldu? Ya ən yadda qalan qərarlarından biri, bəlkə də birincisi və sonuncusu, Palatanın valyuta dəyişmə məntəqələrinin bağlanması ilə bağlı atdığı addım oldu. Çox məntiqsiz, yersiz bir qərar idi. Çünki iki səbəbdən yersiz qərar idi. Birinci, ona görə ki, 4000-ə yaxın insan bütün ölkə ərazisində işsiz qaldı. Çünki valyuta dəyişmə məntəqələri tək Bakıda deyildi, regionlarda da var idi, böyük şəhərlərdə də var idi, rayonlarda, rayon mərkəzlərində də var idi. Bunlar işsiz qaldılar. Nəticə olaraq qara bazar yarandı. Xatırlayırsınızsa, o zaman ən çox müzakirə olunan məsələlərdən biri qara valyuta bazarının yerdən dirçəlməsi məsələsi oldu. Və Mərkəzi Bankın müdaxiləsi nəticəsində banklara bir tövsiyələr verildi. Bankların şənbə bazar günü işləməsi, filiallarının açılması, 24 saat işləyən bank filiallarının yaranması valyuta dəyişmə tərəfində olan ajotajı biraz aşağı çəkməyə kömək oldu. Və nəticə itibarilə valyuta dəyişmə məntəqələrinin bağlanmasının heç bir əhəmiyyəti olmadı, qara bazarın yaranmasından başqa əks effekt verdi və insanları işsiz qoydu. Daha bir qərar ondan ibarət oldu ki, ölkədən çıxarılan valyutanın ciddi nəzarət olunacağı ilə bağlı, onun mənbəsi ilə bağlı insanları, iş adamlarını çox ciddi sorğu-suala tutmağa başladılar. Bu isə işin ləng olmasına, işin ləng aparılmasına səbəb oldu. Daha bir neqativ cəhəti oydu ki, onlar bilirsiniz ki, banklardan üzvlüyə haqqı yığırdılar. Maliyyə Nəzarəti Palatası xidmət haqqı daha doğrusu yığırdılar. Bankların üzərinə əlavə bir yük gəldi, əlavə bir vəsait cəlb olunmasına səbəb oldu. Yəni, o vaxt ajotajdan doğan, çıxılmaz vəziyyətdən doğan verilmiş, sonacan düşünülməmiş bir qərar idi. 2018-ci ildə faktiki ləğv edilmişdi. Sadəcə dünən bu ləğvin rəsmiləşdirilməsi prosesi sona çatdı və həmin funksiyalar yenidən Mərkəzi Banka qayıtdı. İqtisadiyyat sahəsinə nəzarət edən dövlət strukturlarının fəaliyyəti göz qabağındadır. Necə eləmək olar ki, bu onların effektivliyi daha çox lazım. Çünki tək İqtisadiyyat Nazirliyi yaradıb bütün qurumları ora daxil etməklə iş bitmir. Əlbəttə. Əslində bunun iki yöndən bu məsələyə baxmalıdır Azərbaycan hakimiyyəti və hökuməti. Birincisi, dövlət qurumlarının nə ilə məşğul olduğunu və bu məşğuliyyət növünün fəlsəfəsinin nədən ibarət olduğu, dünya praktikasında bu necə həyata keçirildiyi ilə bağlı bizim dövlət orqanlarının və nazirliklərin təsəvvürləri yoxdur, açıq. Ciddi problemdir bu. Hələ Gömrük Komitəsini götürsək, məsələn, Gömrük Komitəsi ilə bağlı hər açıqlamaları ən azı, yumşaq desəm, skandala çevrilir. Çünki onlar gömrüyün fəlsəfəsini anlamayıblar. Gömrüyün fəlsəfəsi nədən ibarətdir? Gömrük orqanları nə işlə məşğul olmalıdır? Gömrük orqanları nə vaxt yaradılıb, niyə yaradılıb? Hətta Bibliyadan bəri gömrük orqanları tənqid obyektinə çevrilib. Bibliyada gömrük orqanlarını quldurlarla müqayisə ediblər bir aralar. Yəni, bax, belə o fəlsəfəni belə anlaya bilmirlər. Gömrük orqanının fəlsəfəsi ondan ibarətdir ki, daxili bazarı qorusun, daxili istehsalçıya dəstək olsun. Daxili bazarda istehsalı olmayan, heç bir olması da gözlənilməyən hər hansı bir malın ölkəyə gətirilməsinə böyük rüsumların qoyulması, vergilərin qoyulması və onlara incidilməsi, ölkəyə daxil olmasında problemlərin yaşanması həmin orqanın bu işin fəlsəfəsini anlamamasından irəli gəlir. Elə xırda bir misalla fikrimi daha aydın izah etməyə çalışım. Bir neçə ay bundan öncə mətbuatda israrla bir neçə dəfə müsahibələrimdə mən bildirmişdim ki, ölkəyə gətirilən hibrid avtomobillərin gömrük aksiz rüsumu sıfırlanmalıdır ki, ölkəyə yeni növ və müasir avtomobillər gətirsinlər. Gömrük Komitəsinin rəsmisi buna cavab olaraq dedi ki, biz bunu ləğv etsək, bu sui-istifadə hallarına səbəb olacaq və ölkəyə daha çox bu avtomobillər gələcək. Adam başa düşmür ki, elə bu sui-istifadə halı üçün bu düşünülüb də. Yəni, bunun mənası olur ki, elə daha çox avtomobil gətirilsin, hibrid avtomobilləri gətirilsin, ölkənin ekoloji vəziyyəti düzəlsin, müasirləşsin avtopark. Yeri gəlmişkən, Azərbaycanda vizual bir optik yalan müşahidə olunur. Bizim hamımız elə bilirik ki, Azərbaycanda çox müasir maşınlar var. Çünki nəzərə onlar cəlb eləyir. Amma bugün Azərbaycanda istifadədə olan maşınların 60% civarındakı 2010-cu ildən əvvəlki maşınlardır. Yəni, ən azı 10 il
ömrü olan maşınlardır. Yəni, Azərbaycanın avtoparkının yenilənməsinə, elektromobillərin, hibrid avtomobillərinin ölkəyə gətirilməsinin təşviq olunmasına, bunun onların dili ilə desək, sui-istifadə halına çevrilməsinə ehtiyac var. Bu, belə faktın özü onu göstərir ki, gömrük orqanları bu məsələnin fəlsəfəsini anlamırlar. Bu məsələnin məğzini başa düşmürlər. Bir çox hallarda, digər orqanlarda da eyni vəziyyətdir. Yəni, iqtisadi sahədə tənzimləyici və nəzarət edici funksiyası olan dövlət orqanları elə bilirlər ki, bunların əlində bir qılınc var, damokl qılıncı, bu biznesin başının üzərini kəstirməlidir və biznes biraz sağa-sola addım atan kimi bunun əlini, qolunu kəsməlidir. Bu yanaşma səhv yanaşmadır. Biznes hər yerdə dövlətdən ürkür. Məşhur Amerika prezidentlərindən biri Ronald Reaganın bir məşhur kəlamı var idi. O, prezident seçiləndə 80-ci ildə bunun çıxışlarından birində demişdi ki, iş adamlarına müraciət edərək, əgər sizin qapınızı kimsə döyürsə, iş adamlarının qapısını kimsə döyürsə və siz soruşsanız, oradan desələr ki, döyən dövlətdir, qapını açmayın. O, sizə heç nə yaxşı gətirməyəcək. Yəni, bizim Azərbaycanda da elədir. Sizin biznes istəmir ki, onun qapısını dövlət döysün. Biznes istəyir ki, onun bəlli oyun qaydaları olsun, bu oyun qaydaları çərçivəsində normal fəaliyyət göstərsin. Amma Azərbaycan nəzarət edici orqanları isə biznesə bir sağmal inək kimi baxırlar ki, istənilən al, onların qarşısını alsınlar. Bu tək biznesə də aid deyil, adi vətəndaşa münasibətdə də belədir. Məsələn, yol polisi niyə gizlənsin ki, hansısa bir dalanda ki, mütləq kimisə qaydaların pozuntusunu vaxtı önə çıxsın və onu cərimələsin. Əslində, yol polisinin məqsədi və mərzi ondan ibarət olmalıdır ki, yol polisi qaydaların pozulmasının profilaktikası ilə məşğul olmalıdır. Onun qarşısını almalıdır ki, qayda pozulmasın. Əgər Azərbaycanda yol polisi istəyirsə ki, sürücü qaydanı pozsun, çünki qazancı oradan asılıdır. Əgər Azərbaycanda vergi istəyirsə ki, insanlar vergilərdən yayınsınlar, çünki qazancı ondan bağlıdır. Gömrük işçisi istəyirsə ki, ölkəyə qeyri-qanuni mal gətirsinlər, bu da tutsun, sevilsin və qazancı ondan bağlıdır. Həkim istəyirsə ki, hamı xəstə olsun, müəllim istəyirsə ki, məktəbdə oxumasın, sonra bunun yanına gəlsin, repetisiyada məşğul olsun. Azərbaycanda bu insanların problemi deyil. Bu, sistemin problemidir. Sistemin yaratdığı oyun qaydalarının problemidir. Əgər siz necə ola bilər ki, məsələn, indi təzə dəb düşüb bir neçə ildə artıq, dövlət orqanlarının cərimesindən həmin orqan işçilərinin maaşına əlavə faiz verirlər. Bu, məntiqsizliyin pik nöqtəsidir. Yəni, mən məmuram, mənim marağım o olacaq ki, kimsə qaydanı pozsun. Mən o qaydanı pozmanı təsbit edeyim, o cərimədən mənə faiz gəlsin. Bu mənasızdır. Mənim məmur olaraq işim ondan ibarət olmalıdır ki, heç kim qayda pozmasın. Amma mənə maraq yaradırlar ki, mən Allaha gündə 10 dəfə dua eləyim ki, amma qaydanı pozsun. Yəni, bax, bu məntiqsiz yanaşma dövlət orqanlarının, hökumət orqanlarının hamısına aiddir, tək gömrüyə aid deyil. Natiq bəy, və son sualım ombudsmanın təyinatı ilə bağlıdır. Ombudsman təyin olundu və bu, çoxlarının da gözlədiyi kimi deputat Siyavuş Novruzun həyat yoldaşıdır. Necə düşünürsünüz, Elmira Süleymanovadan sonra yeni gələn ombudsman yeni ənənələr gətirəcək, yoxsa elə köhnə vəziyyət yenə də qalacaq? Bu, əslində, o qurumun fəaliyyət növünün nədən ibarət olduğundan asılı olacaq. Elmira xanım hörmətli insan idi, yaşlı xanım idi, artıq onu çatdıra da bilmirdik. Ombudsman işi bütün günü zindanlarda, türmələrdə olmaq, insanlarla görüşməkdir. Mənim şəxsən ilk aldığım mesaj bu təyinatdan odur ki, Siyavuş Novruzov gələn parlamentdə olmayacaq. İndi hər ailədə neçə olmasa bir nəfər məmur olmalıdır. Yəqin ki, bu ailədə artıq biri deputat oldu, bir neçə il indi. Ən azından, mən o xanımı tanımıram, işində də uğurlar arzulayıram. Bildiyim qədər ilə çox yaxşı oxuyan tələbə olub, hüququ çox yaxşı əla qiymətlərlə bitirib. Konstitusiya məhkəməsində çalışıb. Ümid eləyək ki, yeni ənənələri gətirməyi bacaracaq. Gənc bir insandır və yeni ənənələr, yeni bir dinamizm gətirəcək. Bizdə ombudsman aparatı ilə mənim bir neçə dəfə təmaslarım olub. Elə öz həbsim vaxtında, başqa dostlarımızın həbsi vaxtında da bunlar özlərini dövlət qurumu sayır. Problem oradan qaynaqlanır. Ombudsman dövlətə müxalif qurumdur.
Bəli. Bu sözü deyəndə xətirlərinə dəyir ki, biz müxalifətçi deyilik. Deyirəm, müxalifətçi olmağınıza ehtiyac yoxdur. Siz dövlət qurumlarına müxalif qurum olmalısınız. Siz vətəndaşın yanında olmalısınız. Sizin işiniz vətəndaşı dövlətdən qorumaqdır. Dövləti vətəndaşdan yox. Dövlətin özünün qorunması üçün min başqa üsulları var, başqa institutları, orqanları var. Sizin işiniz dövlətin əzici mexanizmlərindən vətəndaşı qorumaqdır. Əgər bu fəlsəfəyə uyğun fəaliyyət göstərəcəklərsə və mən ümid eləmək istəyirəm ən azından ki, Azərbaycanda bir siyasi məhbus anlayışı da itib batacaq və ombudsman öz işi ilə məşğul olacaq. Əslində orada da problem var idi. Ombudsmanın işi, bizim müxalif cəmiyyədə də belə bir səhv təsəvvür var ki, ombudsman ancaq siyasi məhbuslarla məşğul olmalıdır. Xeyr. Əksinə, onun işinin 1%-ini də təşkil etməməlidir. Ombudsmanın əsas işi hüquqları məhkəmələrdə pozulan insanların, hüquqları cəza çəkmə müəssisələrində pozulan insanların, hüquqları məhkəmələrdə pozulan insanların hüquqlarını bərpa etmək üçün dövlətə qarşı müxalif, daha doğrusu dövlətə qarşı vətəndaşın yanında duran rəsmi orqana çevrilməlidir. Əgər bu baş verəcəksə, bu fəlsəfi yanaşma oturulacaqsa, ombudsman aparatının işində müəyyən dönüş olacaq və ən azından uğurlar arzulayıram ki, yeni ombudsman Azərbaycana bu yeni qaydaların gətirilməsi üçün müəyyən çaba göstərsin. Təşəkkür edirəm Natiq bəy. Çox sağ olun. Siz sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Real Partiyasının icra katibi Natiq Cəfərli idi. Sağ olun, salamat qalın.